Salam. Azərbaycan Xarici İşlər Nazirliyi son günlər Respublika vətəndaşlarına qonşu İran İslam Respublikasına bir müddət getməkdən çəkinməyi tövsiyə edib. Və bu addımını ən yeni tarixdə bizə qarşı həyata keçirilən dəlilli sübutlu addımlarla əhaliyə izah edib. Nəzər alsaq ki, Azərbaycan vətəndaşları ilə İran vətəndaşları arasında əsillərə söykənən qohumluq əlaqələri mövcuddur. Hər iki ölkədə yaşayan insanların əksəriyyəti müsəlmandır və şiədir. Bu bəyanat əlbəttə ki, mənim özüm üçün də dünya qədər maraqlı göründü. Acaba düşünürəm, qardaş və hərbi müttəfiqimiz olan Türkiyədə Erdoğan xəttinin artıq baş tutmuş qələbəsi fonunda, Azərbaycanın artıq bölgədə real gücə çevrilməsi reallığında, Rusiyanın, Çinin, Avropanın, hətta Amerikanın belə bizə qarşı yeni dostluq əlaqələri sərgilədiyi bir zamanda, yenə də mi İran bizə qarşı təxribatlar törətməkdə maraqlı olan ölkə kimi gündəm olmaq istəyir? Bunun səbəbi nədir axı? İran bizdən və bölgədən nə istəyir? Əvvəl onu öyrəndim ki, rəsmi Bakı İranın Azərbaycandakı mədəniyyət mərkəzinin fəaliyyətini də müvəqqəti olaraq dayandırıb və bizim Xarici İşlər Nazirliyinin verdiyi bəyanatdan sonra İran İslam Respublikası bu haqlı tövsiyələrdən nədənsə diplomatçasına güya heç nə olmayıbmış kimi çox təəssüfləndiyini və təəccübləndiyini də bildirib və deyib ki, biz aramızda yaranmış məhəlli problemlərimizi diyaloq yolu ilə həll eləyə bilərdik, amma çox təəssüf ki, edə bilməmişik. Stat, İran İslam Respublikası qonşu dövlətlərə qarşı həmişə xoş niyyətli olub və arada yaranmış bütün problemləri diyaloq yolu ilə həll eləməyə çalışıb. İran arada yaranmış narazılıqları məntiqdən kənar, emosional gərginliyi artıran yollarla həll edilməsini daim əleyhinə olub. Statın sonu, doğrudur. Doğrudur, ağa. Doğru deyirsən, adamın Allahı var. İran öz qonşusuna qarşı daim xoş niyyətli olub. Heç zaman onun xətrinə dəyməməyə çalışıb. Ona həmişə arxa olub, dəstək olub, kömək olub. Həm ölkə daxilində, həm də ölkə xaricində daim qonşusuna qahmar çıxıb. Amma həmin bu qonşu dövlət çox təəssüf ki, müsəlman Azərbaycan olmayıb. Müsəlman olmayan Ermənistan olub. Amma nədən belə olub? Bax, onu bilmirəm. Axı, realda diyaloq arzusunda olan həmişə biz olmuşuq. Xub, amma o da var ki, əlbəttə biz yaranmış bütün əzəli müşkülləri zamanında diyaloq yolu ilə həll eləyə bilərdik, amma İran bu yolu o zamandan tutmamışdı. Əksinə, Azərbaycana qarşı fikrimcə özünə aid olan Shakespeare monologunu söyləmişdi. Bu da sonu. Diyaloq olmayanda hərənin öz monologu olur. Bu həqiqətdir. Shakespeare deyib bunu. Onu da sizə deyim ki, İranın mədəniyyət mərkəzinin fəaliyyətinin dayandırılması fonunda baş verən bu bəyanatın arealında adı çəkilən bu ölkəyə aid olan əmlak siyasının Azərbaycanda bir xeyli səhvədən ibarət olması da gündəmə çıxdı. Amma bu məsələ əlbəttə ki, bugün mənim sizinlə birgə araşdırdığım və sizə çatdırmaq istədiyim mətləb deyil. Mən sadəcə maraqlarını bir kənara atıb, ədalət hissi ilə yaşamalı olan qonşuluq haqqından danışmaq istəyirəm. Axı, İran torpağı da Azərbaycan üçün müqəddəsdir. O torpaqda bizim də tapındığımız tapınaqlarımız və nurlarımız yatır. İranda milyonlarla Azərbaycan türkü yaşayır. Demək olar ki, hamımızın orayla qohumluğu, simsarlığı mövcuddur. Bütün bunları nəzərə alaraq Azərbaycana İran sadəcə zamanında hörmət eləməli idi. Mən sizdən kömək istəmirəm. Bizim köməyə ehtiyacımız yoxdur. Sadəcə maraqlarımıza və müstəqilliyimizə hörmət eləyin. Özümüz güclüyük. Biz müstəqil dövlət qurmuşuq, bunu qəbul edin, ordumuz var. Biz kosmosa peyk buraxmışıq, bütün xristiyan aləminin arxasında dayandığı erməni layihəsinə qalib gələ bilmişik. Qarabağı yenidən bərpa edirik. Bunun nəyi pisdir ki? Bizim üçün bir sevinin də, nə olacaq ki? Azərbaycan ən yaxın tarixində dəfələrlə İrana qarşı həyata keçirilən heç bir siyasi aksiyaya qoşulmadı. Bunu nə tez unutdunuz? Amerika'ya Azərbaycan zamanında demədim ki, mənim ərazimdən İrana keçmək olmayacaq. Siz bunu bilirsiniz axı. Mən sadəcə İran ağaya onu demək istəyirdim ki, müstəqil bir ölkənin diplomatik ərazisi sayılan müstəqil səfirliyinə yerli polislərin gözü qabağında açıq-açığına basqın edilməsi və günahsız vətəndaşımızın, diplomatımızın öldürülməsi, müstəqil bir dövlətin vətəndaşlarının saxta ittihamlarla həbs edilmələri və nəhayət Azərbaycan torpaqlarını işğal etmiş Ermənistan Respublikasının bölgədə maraqlarını dəstəklənməsi, yumuşaq desəm, daha diyaloqluq məsələ deyil. Halbuki,